Hər bir insan olaraq məsləhətçimiz bugün günlərdən bazar gündür və sizlərin qarşısında mən Səma Həsənoyam və təbii ki, müxtəlif qonağımla. Mənim bugünkü qonağım, bugün sizlərə tanıtmaq istədiyim qonağım Naşir Orduxanovdur. O, hal-hazırda cəmiyyətimizdə olan aktiv gənclərdən biridir. Bir çox layihələrdə iştirak edib bugünə kimi və biz onunla bugün daha çox təhsil haqqında danışmaq istəyirik. Çünki biz bilirik ki, Marneuldə müəyyən problemlərimiz mövcuddur təhsil haqqında, lakin bu dəfə Bolnisiyə toxunmaq istədik. Bugün Bolnisinin kəndləri haqqında, məktəbləri haqqında, eyni zamanda təhsil haqqında danışmaq istəyirik və ola bilsin ki, bunlardan başqa da problemlər mövcuddur. Bugün onlarda istəyirəm ki, müzakirə edək və çox da uzatmadan gəlin Naşiri öz, belə deyək, daha yaxından tanıyaq, özünü təqdim etsin. Necəsiniz, xoş gəlmiş. Xoş gördük, Səma xanım. Yaxşıyam, siz necəsiniz? Ümid edirəm, siz də yaxşısınız. Mənim üçün çox xoşdur bugün sizinlə bir yerdə olmaq. Mən Naşir Orduxanov, Bolnis rayonunun Darvaz kəndində yaşayıram. İllə Dövlət Universitetinin Hüquq Fakültetinin 4-cü kurs tələbəsiyəm. İSV təşkilatının Dmanis Münsibaliteti üzrə nümayəndəsi idim. Eyni zamanda Mülki Məşğulluq və İctimai Aktivizm Mərkəzinin fəal bir üzvüyəm və qeyri hökumət təşkilatlarından yəni 2 ilə yaxın bir müddətdir işləyirəm. Fərqli-fərqli layihələrdə, proyektlərdə biz iştirak edirik. Bu qədər. Əslində bu qədər deyil, amma təbii ki, siz əsaslarını saydınız. Sizi yaxından tanıyanlar da bilirlər ki, necə aktiv birisiniz. Və əslində, Bolnisdən olub gəlib Marneuldə bu qədər insanların içinə, belə deyək, inteqrasiya olmaq doğrudan da böyük bir bacarıqdır. Gəlin keçək bu sualla başlayaq ki, ümumiyyətlə, Bolnisdə neçə kənd var? Təxminən deyə bilərsiniz. Tam Bolnisdə 50-yə yaxın kənd var. 50 yaxın kənd var. Mənə maraqlıdır, bugün təhsil haqqındadır deyə bu sualı vermək istəyirəm ki, həmin kəndlərin neçəsində 12 illik təhsil mövcuddur məktəblərdə? Bolnisdə əsasən böyük kəndlərin, demək olar, hər birində 12 illik məktəbləri mövcuddur böyük kəndlərin və böyük kəndlərə yaxın olan kəndlərdə isə bəzilərində olur 4 illik, 5 illik olur, bəzilərində 9 illik təhsil olur və sonra şagirdlər həmin böyük kəndlərə gələrək artıq orada 12 illik təhsili başa vururlar. Bəs bilirsiniz, nə maraqlıdır? Deyək ki, 50 kənd var, onun böyük ehtimal ki, olsun onu 15-i böyük kənd, qalanı isə ola bilsin ki, balaca kəndlərdir və həmin məktəblərdə isə siz vurguladığınız kimi 4 illikdir, ibtidaisini bitirdikdən sonra və yaxud da 9 illikdir. Həmin, deyək ki, 9 illiyi bitirəndən sonra nəqliyyat problemi mövcuddur mu ki, həmin böyük kəndlərə getsinlər, gəlsinlər, yoxsa adi bir çıxış olmalıdır? Ümumiyyətlə, mən qeyd edeyim, böyük kəndlərin hər birində məktəblər var, ancaq təhsil səviyyəsi ölkəmizdə bəlli olduğu kimi Bolnisdə də bəllidir. Ona görə kəndlərdən əsasən gənclər böyük kəndlərdən belə 12 illik təhsili olan kəndlər məktəblərdən belə gənclər, tələbələr, şagirdlər daha doğrusu Bolnisiyə üz tuturlar və Bolnisdə belə də təhsil alırlar. Mən bilirəm ki, kəndlərdən Bolnisiyə gedən şagirdlər üçün meriyə tərəfindən avtobuslar, marşrutlar belə də təyin olunub və onlar daima onları aparıb gətirirlər. Əvvəllər belə bir şərait yox idi, ona görə əvvəllər insanlar çox çətinlik çəkirdilər, amma hal-hazırda, yəni demək olar ki, mənim bildiyim bir çox yerlərdə, yəni bu problemlər həll olunub, ona görə də gənclər, şagirdlər gedib gələ bilirlər məktəblərə. Aha, lap yaxşı. Bəs son zamanlarda bildiyimiz kimi, bəlirli yaşdan sonraki müəllimləri məktəblərdən çıxartdılar, daha doğrusu müəyyən bir miqdarını verdikdən sonra bu təklifi elədilər və ola bilsin ki, həmin balaca məktəblərdə o qədər də gənc belə deyək, müəllimlər, müəllimələr yoxdur, bu kadrlar yoxdur. Bəs həmin bu qərardan sonra 4 illik məktəblər olsun, 9 illik məktəblər olsun, daha çox problemlə üzləşdilərmi, yoxsa necə? Mən bu mövzu haqqında istəyərdim daha ətraflı danışım. Ümumiyyətcə, həmin bu plan, belə deyək, mənim üçün şəxsən başına yağa çox səhv idi, çünki biz bu yaxınlarda görüşdük, bu təhsil sektoru üzrə bir şəxs idi, hansı ki, illərdir araşdırmalar aparırdı. Yəni, o onunla görüşdü, o çox ətraflı bir şəkildə son 10 ildən bu günə qədər həyata keçirdikləri, araşdırdıqları, layihələr, belə araşdırmalar haqqında ətraflı məlumat verdi və biz gördük ki, Təhsil Naziri həqiqətən də təhsil sahəsində çox güclü araşdırmalar aparıb və harada vəziyyət necədir, gələcəkdə necədir, yəni bütün bunları bilir. Zaten dövlət bu haqda bir strategiya açıqlayır, müəyyən uzun müddətli və o strategiya əsasında işləyirlər. Məhz
Onunla biz danışdıq, həm bu mövzu ətrafında mən ona vurğuladım ki, bəs sizin həyata keçirdiyiniz belə bir reformdan sonra bir çox yaşlı müəllimlər, antropesionerlər, onlar 2 ilini maaşını əvvəlcədən aldılar və işdən ayrıldılar. Bundan sonra onların yerinə heç bir kadr gəlmədi. Ən çox da bu bizim yaşadığımız bölgədə Kvomo Kartildə oldu. Çünki uzaq kəndlərdir, orada nəqliyyat problemləri var. Qışda misal üçün hal-hazırda bizim kəndə qar yağıb, yəni qarda, qışda gedib gəlmək olmur. Məsələn, yaşlı müəllimlər də çıxdığına görə kəndlərdə kadr problemi olur. Bəs siz bunu əvvəlcədən hesablaya bilmədinizmi? O bildirdi ki, məhz biz bizim hesablamalarımıza görə, yəni həmin kadrlar çıxanda yerinə gənc müəllimlər gələcəkdi. Ancaq biz həmin müəllimləri çıxardandan sonra biz gördük ki, bizim əlimizdə yetərli kadr yoxdur və bununla da artıq bizim kadr problemimiz yarandı. Yəni burada görünür ki, yəni artıq o etiraf elədi ki, bu bir səhv idi. Çünki Gələk Təhsil Naziri əvvəlcədən hesablamalı idi ki, məhz mən 10 müəllimi çıxardanda onun yerinə 10 dənə gənc müəllim gələ biləcək, bəs o müəllimlər gələ bilməsə necə olacaq? Avtomatik olaraq kəndlərdə 12 illik məktəb olsa da, tələbələr olsa da müəllim problemi ortaya çıxır. Yəni, müəllimsiz də məktəbə getməyin heç bir mənası qalmır. Yəni, bu da məktəblər üçün çox ağır bir fəsadlara gətirib çıxarır. Təbii ki, bu demək olar ki, anidən alınmış bir qərar idi. Düşünülmədi ki, siz qeyd etdiyiniz kimi yeni kadrlar gələ bilər məktəbə. Bu yalnız Boynistə deyil, Marniolə də bilədir, müəyyən kəndlərində təbii ki. Bəs belə bir sualım var. Deməli, deyək ki, böyük kəndə getdik, orada təhsil çox yaxşıdır, ətrafımız çox yaxşıdır, amma düşünün bir balaca kənddən balaca bir uşaq, 4 illiyi bitirmiş bir uşaq bir böyük kəndə gedir və tanımadığı insanların içinə düşür. Necə düşünürsünüz? Orada təhsil alması və yaxud da həmin mühitə adaptasiya olunması nə qədər asandır və bu onun psixologiyasına nə qədər təsir edə bilər? Ola bilərmi ki, öz məktəblərində hər kəsi tanıyırdı, heç bir kompleksi yox idi, öz sözlərini desin, fikir azadlığını bildirsin təbii ki. Lakin həmin məktəbə gələndə uşaqda dəyişikliyi olsun. Siz bunu necə qiymətləndirirsiniz? Əlbəttə ki, bu mənə görə bu biraz psixoloqların cavab verəcəyi bir sualdır. Mən universitetdə uşaq psixologiyası haqqında bir araşdırma yazmışdım. O baxımdan yəni bilirəm ki, misal üçün uşaqlar məktəb yaşına qədər həmişə ailə nəzdində olurlar, onlar artıq ailənin içində olurlar və onlar məktəbə gələndə artıq o ailə belə deyək, ailə ortamı çərçivəsində çıxırlar və ictimai sahəyə addım atırlar. Bu onların öz kənddəki məktəb olur və təbii onlar məktəbə gedib gəldikcə, yəni bu da artıq müəyyən bir dönəmə qədər gəlir və ondan sonra artıq növbəti etapa keçirlər və bu universitetə qəbul olmaq olur, hansı ki, kənddən çıxırlar. Həmin sən qeyd elədiyim, misal üçün düşün, 4-cü sinif şagirdi öz kəndindən çıxır və başqa bir kəndə gedir. Əlbəttə, bu onun üçün çox çətindir. Birincisi, ona görə ki, orada heç kim tanımır. İkincisi, ona görə ki, onun orada hər hansı bir problemi olanda heç kim ona yardım etməyə bilər. Digər uşaqlar tərəfindən belə deyək, diskriminasiyaya qurban ola bilər, bullyingə məruz qala bilər. Bu baxımdan əlbəttə ki, çox çətindir. O zaman gəlin ümumidən keçək, daha detallı şəkildə söhbət eləyək. Deməli, sizin özünüz Bolnisinin Tarvas kəndindəsiniz və o bildiyimiz qədər ilə yetərincə böyük bir kənddir. Necə düşünürsünüz, 10 il əvvəl, 20 il əvvəl həmin kənddə əhali nə qədər idi və indi nə qədər azaldı? Ümumiyyətlə, mən qeyd edə bilərəm ki, bizim böyüklərimizin danışığına görə, yəni Sovet dövründən gəlsə, Sovet dövründə bizim əhali, bizim kənddə əhali çox olub, yəni çox insan yaşayıb. Ancaq sonra bildiyimiz Sovet dövründən ayrılma dönəmi, Gürcüstanda vətəndaş müharibəsi, etnik qarşıdurmalar, yəni bu kimi hallardan sonra artıq insanlar böyük bir əksəriyyəti kəndi tərk elədi. Hal-hazırda Rusiyada, Türkiyədə, Azərbaycanda yaşayırlar, Qazaxıstanda yaşayanlar var, dünyanın fərqli-fərqli ölkələrində yaşayan insanlar var. Əlbəttə ki, insanların kəndi tərk eləməsi təhsil sektoruna da çox böyük bir zərbə vurdu. Darvaz Orta Məktəbi, mən bilirəm ki, Sovet dönəmində yəni bizim bölgənin ən öndə gedən məktəblərindən biri, hətta bizim kəndi məktəbi, yəni böyüklüyü, yəni oradan çıxan insanları bugün biz dünyanın hər bir yerində böyük vəzifələrdə görə bilərik. Ona görə çox uğurlu bir məktəb olub. Onda Sovet dönəmindən sonrakı dönəmdə təəssüflər olsun ki, təhsil sistemində böyük bir problemlər yaranıb bizim kənddə, hansı ki, professional müəllimlər deyə, savadlı kadrlar deyə böyük əksəriyyəti kəndi tərk etdiyinə görə artıq bir çox problemlərlə üzləşib və sadəcə 7 il öncəsinə qədər bizim kənddən Gürcüstanda ali təhsil müəssisələrinə heç kim qəbul ola bilməmişdi. İlk dəfə
7 il öncə belə deyək, ilk tələbələr qəbul oldu Tiflisə və bu mənim üçün böyük bir stimul oldu, motivasiya oldu və ondan 2 il sonra da mən özüm də qəbul oldum və hal-hazırda yavaş-yavaş belə deyək, gənclər öz gücləri hesabına bütün çətinliklərin belə deyək, öhdəsindən gələrək Tbilisiyə Ali Dövlət Universitetlərinə qəbul olurlar. Əlbəttə ki, bu xoşdur, gənclərin mübarizəsi, gənclər çalışırlar ki, artıq o kənddəki mühitdən çıxsınlar, artıq o keçmişdə qoysunlar bütün uğursuz təhsildə nə ki var idi bizim kənddə, yəni həmin o uğursuzluqları geridə qoysunlar və uğurlu bir şəkildə ali təhsil müəssisələrinə qəbul olsunlar və təhsillərini davam etdirsinlər. Bayaq biz uşaqlar haqqında danışdıq ki, kənddən çıxmaq onlar üçün çox çətindir. Hələ olan uşaqlar həqiqətən bizim üçün də çətindir. Çünki təsəvvürlə 17-18 yaşındasan, kənddən çıxırsan və şəhərə gedirsən. Mən xatırlayıram, mən ilk dəfə Tiflisə gedəndə mənim yaxın bir dostum dəftərimin arxasına gedəcəyim yerə xəritəsini çəkib avtobusdan nömrələrini yazmış. Mən sən belə gedəcəksən. Çünki gəlmişdim, tanıdığım heç kim yox idi ətrafımda olan. Yəni sadəcə təkcəm və böyük bir 1 milyon yarımlıq şəhərdə getməlisən, gəlməlisən, oxumazsan və gürcü dilində heç bilmirdim. Yəni bu baxımdan da həqiqətən acı xatirələrim var. Və mübarizə nəticəsində əlbəttə ki, bacardıq müəyyən bir yerə gəlmək və o çətinliklərin öhdəsindən gəlmək. Yəni sadəcə Darvaz kəndində deyil, bütün kəndlərdən bizim gənclər ali universitetə gəlinə qədər həqiqətən çox böyük bir mübarizə aparırlar və o mübarizənin nəticəsi olaraq onlar gəlib universitetdə oxuyurlar. Yəni sadəcə tələbələr üçün adi bir şeydir, gedim imtihan verim, universitetə qəbulum, gedim, xeyr, bu sadəcə bir mübarizə, böyük bir mübarizə, çətinlik, təklik, kasıblıq, belə deyək, bir çox, yəni bir çox problemlərlə sən qarşılaşırsan, maddi, mənəvi cəhətdən çox problemlərlə qarşılaşırsan və həqiqətən də misal üçün mənim həyatımda hal-hazırda yemədiyim ən böyük uğurum universitetə qəbul olmaq olsun ki, o proses mənim heç vaxt yadımdan çıxmayacaq. Orada o prosesi iştirak edən insanlar mənim dayım idi, anam idi, atamın bacısı, bibim, yəni bütün bunların hamısı həqiqətən böyük rol olub və yəni bu sözlərlə ifadə edə bilməyəcəyim bir hisslər yaşayıram. Həqiqətən də o anları mən xatırlayan. Yəni sən bayaq 10 il əvvəli qeyd elədin. Mən 10 il əvvəl mən sual verdilər özümü harda görürsən? Yəni mən bilmirəm deyəcəydim. Və yaxud da özüm mən xarici bir ölkədə görəcəydim, Rusiyada, Azərbaycanda və s. Yəni oxumağı düşünmürdüm belə. Çünki həqiqətən vəziyyət o hədi idi ki, oxumaq haqqında məlum, universitetlər haqqında məlumatım yox idi. Ətrafımda oxuyan bir gənc yox idi ki, mən baxıydım ki, bu gənc oxuyur, mən də gedim oxuyur. Yəni, bu baxımdan həqiqətən çox çətin idi və çox şükür çətinliklərin öhdəsindən gələ bildik. Qeyd etdiniz ki, 7 il bundan əvvəl artıq yeni-yeni universitetlərdə təhsil almağa başladı gənclər və siz ondan stimul aldınız və onlar sizə motivasiya verdilər. Necə düşünürsünüz? Təbii ki, sizdən sonra gələn yeni yetmələr var. Bir neçəsinə heç olmasa, sizcə siz motivasiya olubsunuzmu? Çünki siz yalnız universitetə qəbul olmadınız eyni zamanda, artıq müəyyən bir təşkilatlarda sizin ad-soyadınız desələr tanınır. Yəni, bu faktı. Bundan sonra sizə baxıb heç arzulayan oldumu ki, mən də istəyirəm bu qədər aktiv olum. Yalnız universitetə qəbul olmaq təbii ki, abituriyentlər üçün böyük bir şeydir. Amma artıq biraz yaş getdikcə daha müxtəlif uğurlara imza atmaq istəyirik. Sizcə həmin sizin kəndinizdə gənclər sizi öz gözlərində necə görürlər? Mən belə bildirmək istəyərdim. Yəni, mən universitetə qəbul oldum, hal-hazırda da tələbəyəm, yəni inşallah qışda bitirirəm universiteti. Yəni hal-hazırda mən düşünürəm ki, tamam mənim üçün ən böyük uğur universitetə qəbul olmaq idi. Ancaq universiteti bitirmək, universitet prosesinin gələcəyim üçün, yəni gələcək bütün həyatımız üçün çox önəmlidir. Niyə? Çünki universiteti hamı bitirir, hamıya diplom verirlər, amma sən necə oxuyursan? Yəni sadə bir var kağız parçası verilir, diplom yazılan. Biri də var orada aktivliklə, belə deyək, oradakı layihələrlə orada olan insanlarla sən tanış olursan, yəni ünsiyyət girirsən, yəni bu aktivlik yəni həqiqətən çox önəmlidir. Tələbəliyin də elə zaten mənası ondadır ki, sən tələbəliyi necə oxuyursan, yəni bunu qeyd edirəm. Qaldı ki, mən düşünürəm ki, yəni nə qədər aktiv bir tələbə idim. Yəni maksimum dərəcədə çalışırdım ki, bütün imkanlardan istifadə edeyim. Çünki mən düşünürdüm ki, mən böyük bir mübarizə aparmışdım universitetə qəbul olmaq üçün və mən bunu dəyərləndirməli idim. Universitetə qəbul olmaq mənim üçün adi bir şey deyil, həyatımdan böyük uğuru idi. Onun üçün bu uğuru daha da uğurlandırmaq lazım idi, yəni dayanmaq lazım deyildi. Qaldı gənclərə, əlbəttə ki, oxumaq, təhsil bəzi insanlarda universiteti görməsə belə, bilməsə belə onun içində ruhunda yaşayır və o nə vaxtsa belə deyək,
onu o istəyi üzərə çıxardır. Amma bəzi gənclərdə var ki, o görməlidir, bilməlidir və ondan sonra onun marağı oyanmalıdır. Mən düşünürəm kimlər ki, həqiqətən təhsili doğrudan da ruhən marağı var idi, həmin insanlarda motivasiya oyandı. Ancaq digər gənclərdə motivasiya oyanmırdı. Niyə? Çünki biz tələbəyik və Gürcüstanda tələbələrə olan imkan həqiqətən çox qısıtlı olduğu üçün hal-hazırda tamamilə aktivliklərə gedirəm, iştirak edirəm, geri gəlirəm. Amma məsəl üçün mən bir tələbə olaraq bu dəqiqə belə deyək də, millətin gördüyü bir vəzifədə, gördüyü bir yerdə deyil. Yəni belə deyim, yəni, maddi cəhətdən deyirəm ki, mən məsələn o qədər pul qazana bilmirəm ki, məsələn də maddi cəhətdən özümü çox elətdirə bilmirəm ki, hansı gənc mənə baxsın desin ki, bu getdi, oxudu, filan yerdə. İşte, əlbəttə hələ oxuyuram, əlbəttə gələcəkdə inşallah onlar da olacaq, amma yəni onu görmürlər, onların gördüyü nədir? Misal üçün mənimlə bərabər belə deyək məktəbi bitirən, məndən sonra bitirən insanlar var idi. Onlar hansısa kimsə üçün oxumadılar, başqa sahələrə yönəldilər, işləməyə yönəldilər, xarici getdilər işləməyə və o insanlar işləyirlər, pul qazanırlar, evlənirlər, belə deyək özünə həyat qururlar və mən bunu qura bilmirəm. Daha doğrusu qurmamış, hələ gələcəkdə planlayıram və onlar fikirləşirlər ki, mən qəbul olsam, mən sadəcə 5 ilimi itirərəm. Yəni mən o 5 ildə itirdiyim vaxtı gedib işləyərəm. Yəni bu düşüncə də yaranır gənclərdə. O da nədən irəli gəlir? Çünki dediyim kimi bu gənclər tamam məni görür, amma yəni mənim gəldiyim yerə gəlmir. Çünki mənim gəldiyim yerə gəlsə o məni daha yaxşı görür. Bir var kiminsə acısını görmək, kiminsə xoşbəxtliyini görmək, bir də onu yaşamaq. Yəni görməklə yaşamaq arasında fərq var. Ona görə mən çalışıram ki, gənclər onu görsünlər, yəni yaşasınlar. Çünki mən onları məsəl üçün bir çox gənclər var. Həmişə çalışıram layihələrə dəvət edeyim, layihələrə dəvət edeyim ki, onlar gəlsinlər və yerində görsünlər ki, bu nə tərzdir. Bir var mən şəkil qoyuram, burdayam. Bir də o çox gəlir görür ki, mən burada nə edirəm. Yəni, o mənim nə etdiyim, onun orada yaşamağı çox önəmlidir. Təbii ki. Sizin bir fikriniz mənə maraqlıdır. Ümumiyyətlə, cəmiyyətimizdə olan aktiv insanların bu düşüncələri mənə çox maraqlıdır. Hansı ki, bu dildən ibarətdir. Hal-hazırda təəssüflər olsun ki, ola bilsin ki, biz Azərbaycan dilində danışırıq, lakin bir böyük qismimiz qrammatik tərəfdən çox səhvlərə yol veririk. Öz şairlərimizi tanımırıq, öz belə deyək şeirlərimizi oxumuruq, öz qrammatikamızı bilmirik, öz dilimizdə neçə hal var, ümumiyyətlə isim fel nədir biz onu bilmirik. Fizikanı gürcü dilində öyrənirik və bir müddətdən sonra başa düşmürük orada biz nə yazdıq, nə danışdıq, nə düşündük. Son zamanlarda təəssüflər olsun ki, valideynlər düşünürlər ki, biz Gürcüstanda yaşayırıq və gürcü dilini 100% bilməliyik. Bu təbii ki belədir. Bu bir faktdır. Bilməliyik. Lakin uşaqlarımızı sizcə birinci sinifdən Azərbaycan sektoruna yox da gürcü sektoruna qoymağımız nə dərəcədə düzgündür və gələcəkdə hansı problemlərlə qarşılaşdıra bilər bizi? Mən qeyd edeyim. İlk öncə biz hər birimiz Gürcüstanda yaşayırıq, gürcü dilini bilməliyik. Gürcü dilini bilməyimiz üçün də biz gərək elə uşaq vaxtından gürcü dilini öyrənək. Çünki hal-hazırda mən ingilis dili bilmirəm və ingilis dili öyrənməyə çalışıram və mənim üçün çox çətindir. Çünki iş, ora-bura getməyə, gəlməyə və heç cürə öyrənə bilmirəm. Və mən yəni, düşünürəm ki, sizin ingilis dilini öyrənməyi istəməyiniz o deməkdir. Ki, siz birinci sinifdən orta məktəbi ilə ingilis dilini bitirəsiniz. Mən deyirəm ki, indi mən fikirləşirəm ki, kaş mən birinci sinifdən ingilis dilini öyrənəydim, biləydim və yaxud da o vaxt mənə yaxşı keçəcəklər biləydim və bu gün mən bu çətinliyi çəkməzdim. İndi belə deyək, bizim məsəl üçün valideynlərimiz var və yaxud da tanışlarımız var, hansı gürcü dilini bilmirlər. Biz onlardan soruşanda, məsəl üçün sən uşaq vaxtı istəyərdim sənin gürcü dilində dərs keçsinlər, sən gürcü dilini biləsən, deyir hə. Yəni ki, gürcü dilini biz öyrənməliyik, buna görə yəni gürcü dilində təhsil almalıyıq. Bu tamamdır. Yəni gürcü dilini biz öyrənməliyik. Bu belədir. Amma bu o demək deyil ki, biz Azərbaycan dilində yox deməliyik. Yəni düşün bizim iki seçimimiz qalır. Ya biz gedib gürcü məktəbində gürcü dilini öyrənməliyik, ya da Azərbaycan dilində məktəbində qalmalıyıq və gürcü dilini öyrənməməliyik, ancaq ədəbiyyatı, dili və s. öyrənməliyik. Yəni bu ikisi də bu iki amili biz bir yerə gətirə bilmirik. Yəni bizim təhsil sistemimizdəki ən böyük problem budur. Bu yaxınlarda bizim gənclər forumumuz oldu, yəqin ki, siz bilərsiniz. Həmin orada Təhsil Nazirinin bir nümayəndəsi gəlmişdi. Yenə bu dil öyrənilməsi belə deyək, məsələsi haqqında ekspert idi. Məsəl üçün, o xanım bildirirdi ki, yəni, misal üçün, biz artıq dərslərdə seçməliyik ki, hansı dərs gürcü dilində öyrənməliyik, hansı dərs Azərbaycan dilində öyrənməliyik. Yəni ki, seçim qarşısına qoyur ki, yəni sən istədiyin fən Azərbaycan dilində, dərsi də gürcü dilində seç. Bu yanlış bir seçim idi. Niyə? Çünki gürcü dili ayrı bir olmalıdır. Misal üçün, sən Azərbaycan dilində ədəbiyyatsan gürcü dilində seçə bilməsən. Tamam, seçə bilərsən, onu da bilməlisən. Amma yəni sən öz milli kimliyini saxlamaq üçün sən bilməlisən. Əlavə olaraq gürcü ədəbiyyatını öyrənmək üçün əlavə bir kurs kimi də və yaxud da əlavə bir dərs kimi də məktəblərdə yarada bilər. Yəni sistem yarada bilər Təhsil Naziri, həqiqətən əllərində resursları var, imkanları var, amma heç bir şey yarada bilmirlər və paralel olaraq biz
gürcü dilində öyrənə bilərik. Mən qeyd edeyim, misal üçün mən bayaq qeyd elədim, bizim məktəb Sovet dönəmində Gürcüstanın, hətta regionumuzun ən öndə gələn məktəblərindən biri olursa, təsəvvür elə 1970-ci illərdir, 1980-ci illərdir. Darvaz Orta Məktəbinin Azərbaycan Dilli Məktəbi, yəni bitirən bir tələbə gedirdi Moskva Dövlət Universitetinə, heç bir hazırlıq kursu onda yox idi. Hazırlıq kursu olmadan qəbul olurdu istədiyi fakültətə, yəni oxuyurdu tamamı. Bu nə deməkdir? O demək idi ki, həmin məktəb bu insanı yəni lazımi səviyyədə rus dili öyrədə bilirdi, o gedirdi. Amma biz bu gün nə görürük? Biz bu gün görürük ki, Azərbaycan Dilli Məktəb tələbəyə lazımi səviyyədə gürcü dili verə bilmir və həmin tələbə məcbur qalır ki, getsin 1+4 proqramı oxusun. Yəni 1+4 proqram möhtəşəm bir proqramdır, əla bir proqramdır. Əlbəttə ki, bu pulludur. Prezidentlə də bu baxımdan bir söhbətimiz oldu. Biz ona da vurğuladıq. Ümumiyyətlə hər yerdə artıq vurğulamağa başlamışıq. Bu pullu olmamalıdır. İstəsəniz bundan sonrakı etapda söhbət edərik. Mən məktəblərdən danışım. Yəni gürcü dilli misal üçün mənim bacım uşaqları var idi. Mən misal üçün onlara məsləhət gördüm. Siz bunu gürcü məktəbinə qoyun. Bu insanlar gürcü dilini öyrənsinlər. Niyə? Çünki bu insan əgər 12-ci sinifi bitirdi və gürcü dili bilmirsə, bunun üçün sonradan çox çətin olacaq. Yəni məcbur deyil ki, onsuz getsin 1+4 proqramına qəbul olsun, misal üçün oxusun. Bəlkə onsuz oxumağa marağı yoxdur. Yəni bəlkə bu insan sürücü olmaq istəyir. Bəlkə bu insan başqa bir sahədə olmaq istəyir. Hansı ki onun üçün yəni vacib deyil təhsil. O demək deyil, onun üçün gürcü dili bilməməlidir. Yəni dövlət bizə yaratdığı şərait sadəcə odur ki, sən məcburi universitetə qəbul olub universitetdə öyrənməlisən. Amma hər kəs universitetə bəlkə qəbul olmaq istəmir kimsə. Yəni belə bir faktor da var. Dediyim kimi, bəlkə bir insan düşünür ki, mən 5 ilimi gedib universitetdən yitirərəm. Bu mən 5 ilimi universitetdə yitirəndə başqa bir sahədə 5 ildə özümü inkişaf elətdirərəm. Elə deyilmi? Ancaq dil bilməyəndə həmin insan özünü inkişaf elətdirə bilmir. Yəni ki, insanların bəlkə bir insan 25 yaşı var. Yəni 25 yaşında bir insan gənc bir insandır, yoxmu? O insan dil öyrənməlidir. Yəni o insan yenidən universitetə qəbul ola bilmir. Niyə? Çünki ola bizim evlənir, yəni ailəsi var və o ailəsi üçün işləməlidir. Yəni onun vaxtı yoxdur, getsin universitetə və yaxud da Tiflisdə yaşasın, orada oxusun. Yəni bu demək deyil ki, onda o insan gürcü dil öyrənməlidir. O insan da öyrənməlidir və onlar üçün də şərait yaradılmalıdır kəndlərdə. Həmin insanlar üçün və ən yaxşı şərait də məhz nə olacaq? İndən belə, yəni gənclər üçün Azərbaycan dilli məktəblərdə gürcü dilinin yaxşı tədris edilməsi, yəni tamam tədris edilir, amma yetərincə deyil, yetərincə öyrədilə bilmir, inkişaf edilməlidir, əlavə kurslar yaradılmalıdır, əlavə gürcü dilli mərkəzləri yaradılmalıdır məktəblərdə ki, yəni elə Azərbaycan dilli məktəbdə də həmin gənclər gürcü dilini öyrənsinlər. Paralel olaraq öz ədəbiyyatı da, öz dilidir, sən qeyd elədin, hansı ki bilmir Azərbaycan dilində belə deyək, neçə hal var. Azərbaycan səsləri bilmir, sami çay səsləri bilmir, yəni ki isim nədir bilmir, feil nədir bilmir, hansı ki bunların hamısı çox önəmlidir. Yəni bunları öz dilini bilməyən insan, öz dilini bilməyən bir cəmiyyət, yəni yox olmağa məhkumdur. Və dil, belə deyək, dil, milli kimlik hamısını bunları saxlayan da məktəbdir. Yəni tamam, bizim kəndlərdə məktəblərin o qədər böyük bir belə deyək, təhsil gücü ola bilməyə bilər. Ola bilər ki, onlar ildə məsəl üçün Darvazdan 50 tələbə göndərə bilmirlər. Bir tələbə göndərirlər, amma geridə qalan o qəbul ola bilməyən tələbələr də müəyyən bir şeylər öyrədilər. Yəni onlara xatırladılar, sən kimsən, sənin keçmişin kimdir, sənin ədəbiyyatın nədir, sənin tarixin nədir. Yəni məktəblərin rolu sadəcə budur. Məktəb sadəcə belə deyək, getdin, bir topla bir bərabər iki. Yəni bunu öyrətmir. Məktəb insanlara sən kimsən onu xatırladır. Məktəb insanlara tərbiyə verir, elm verir, sənin mədəniyyətini, milli dəyərlərini sadə tanıdır. Yəni məktəb bunun üçün çox önəmlidir. Amma paralel olaraq biz Gürcüstanda yaşayırıq. Dil öyrənməliyik. Çünki biz dil bilməsək, artıq kənddən bir kənara çıxa bilmirik. Biz məcbur qalırıq ki, Türkiyəyə, Azərbaycana və s. işləməyə gedək. Ölkəmizdə iş belə tapıb işləyə bilmirik. Yəni, bunun üçün də dil öyrənmək lazımdır. Yəni, nə lazımdır hal-hazırda bizə? Paralel olaraq məktəblərdə gürcü dilini yaxşı öyrənmək, bu Azərbaycanın da görədə qalan belə deyək, sahələri davam elətdirmək. Və buna mən əminəm ki, Təhsil Nazirliyinin buna resursu var. Onlar bunu bacara bilərlər. Yəni, düzgün işləyə bilsinlər, düzgün kommunikasiya qura bilsinlər, problemləri düzgün analiz eləyə bilsinlər, bunu onlar bacara bilərlər. Öz düşüncələrini qeyd etdiyin üçün, vurguladığın üçün təşəkkür edirəm və təbii ki, hörmət edirəm düşüncələrinə. Əgər məndən soruşası olsanız, mən deyərdim ki, bir insanın ümumiyyətlə bir cəmiyyəti dağıtmaq istəyirsənsə, bir ölkəni dağıtmaq istəyirsənsə, bir milləti yox eləmək istəyirsənsə, ilk öncə onun dilini və dilini əlindən almaqla bacara bilərsən onu. Və düşünürəm ki, nə olursa olsun, hal-hazırda Marneuldə 8-ə yaxın icma mərkəzlərimiz var. Hansı ki, orada daha çox gürc dilini təbliğ eləyirlər insanlara. Eyni zamanda, məsələ, Xuldar Ədəmoğluğunda yalnız şagirdlərə yox da, eyni zamanda valideynlər üçün belə kurslar mövcuddur ki, onlar gitsinə gürcünü öyrənsinlər. Bolnistə bu vəziyyət necədir bilmirəm, amma yenə də düşünürəm ki, Azərbaycan sektorlarına, yox da gürcü sektorlarına göndərmək bir o qədər də yaxşı fikir deyil. Bu da mənim düşüncəmdir və
Ümumiyyətlə, bu sualı vermək istəyirəm, bu sual yarandı ki, qeyd etdiyim kimi 8-ə yaxın icra mərkəzimiz var. Elə bəzi müəllimlərimiz var, Kəmran Əfəndiyevdir, Aris Daşdəmirlidir və s. və s. belə bizim gənclərimiz var, hansılar ki, öz evlərinin qarajlarını belə təhsilə adadılar. Bildiyim qədərlə, Bolinistdə hələ ki, elə bir yer yoxdur. Siz düşünürsünüzmü elə bir yeri açmaq, elə bir yerdə fəaliyyət göstərmək? Qeyd edelim, ümumiyyətcə, Bolinistdə yeni-yeni açılmağa başlayır. Yəni, biz keçən dəfə müəyyən icma mərkəzləri, yəni müəyyən gənclər mərkəzi açmaq istəyən gənclərlə də görüşümüz olmuşdur. Yəni, onlar çalışırlar ki, yəni işləyərlər və mən əlbəttə ki, hazıram onlara necə lazım dəstək vermək. Mənim ümumiyyətcə sahəm hüquqdur, ona görə mənim baxmayaraq ki, müəllim ailəsində dünyaya gəlmişəm, müəllim ailəsində böyümüşəm. Mən müəllimliyi heç vaxt sevməmişəm, heç vaxt müəllim olmaq istəməmişəm. Yəni, mənim üçün həqiqətən çox çətindir uşaqlarla yəni, məşğul olmaq. Bilirəm, çox vacibdir. Ona görə müəllimlik peşəsində böyük bir hörmətim var, müəllimlərə hörmətim var. Amma yəni, mən bacarmıram bunu, etiraf edirəm. Təbii ki, hər kəs. Amma əlbəttə ki, biz düşünürük. Bizim, misal üçün, mənim dostum yaxını Şükürü, yəqin ki, tanıyırsan, biz Şükür Əliyevlə çox oturmuşa söhbət eləmiş bu məsələlər ətrafında kənddə biz nəsə idma mərkəzi yarada bilərik, müəyyən belə deyək, aktivlikləri eləyə bilərik və s. Sadəcə, kəndlərdə əlbəttə ki, bizim ən böyük problemlərimizdən biri həmişə yer problemi olur, yəni yer problemləri olur. Əlavə olaraq, misal üçün, biz kənddə çox ola bilmirik, bu problemlər olur. Əlbəttə ki, qeyd elədim ki, yəni başlaya bilərik, hardansa nəsə eləyə bilərik. Sadəcə, müəyyən bir yerdən başlamaq lazımdır, iki addım atmaq lazımdır. İki addım atmaq bizim üçün hələlik çox çətindir, çünki qeyd elədim ki, yəni, İlk öncə biz təhsil sektorunda belə deyək, işləmədiyimiz üçün və əminəm işləməyəcək də, çünki heç vaxt mən müəllim olmağı düşünməmişəm, əsasən advokat olmaq, hüquq sahəsində işləməyi üstünlük vermişəm. Amma əlbəttə ki, imkan olsa və misal üçün elə bir insan çıxsa kənddən, kənddən həqiqətən də mən görsəm ki, bu insan daima uşaqlarla maraqlana bilər, uşaqlar nələrsə öyrənə bilər, daima həm mərkəzdə ola bilər. Niyə də açmayaq? Yəni, mən həqiqətən çox istəyərəm və əlimdən nə gəlirsə dəstək edə bilərəm. Amma yəni mənim sırf həmin daim o yerdə olmağım, orada olmağım və uşaqlarla bir müəllim kimi belə deyək, davranmağım onlara, gürcü dilini necə öyrətməyimsə, mənim üçün çətin görünür, çünki dedim ki, müəllim həqiqətən də fərqli stilləri var, uşaqları başa salmazlar. Yəni o bacarıq məndə yoxdur uşaqlara qarşı, çünki çox çalışmışam uşaqlarla nələr söyləyəcəm və baxıram uşaqlar artıq fikir verməyəm, mən onlarda həvəs yarada bilmirəm. Təməsində məndə həvəs ölür və mən başını buraxıram. Mən Marneoliyə daha çox hakiməm deyə suallarım daha çoxdur Bolinisi haqqında. Bu sualı da istəyərdim cavablandırasınız. Haradasa artıq 7-8, bəlkə də 10 ilə yaxındır ki, müəyyən proqramlarla gürcülər Azərbaycan kəndlərinə, eləcə də erməni kəndlərinə, ümumiyyətlə, etnik azlıqların kompakt yaşadığı yerlərə müəllim olaraq gedirlər və təbii ki, Marneoldə bizim öz kəndimizdə, öz məktəbimizdə belə var idi, iki müəllim var idi. Dəyişirilirdi bir ildən bir, iki ildən bir təbii ki, amma mən düşünürəm ki, həmin insanların böyük rolu oldu bizim cəmiyyət üçün. Məsələn, həmin gürcü dilini dilin sahibindən öyrənmək daha asandır, həm ünsiyyət üçün, həm danışmaq üçün. Məsələn, bir gün sənə qrammatikayı keçməyə edə bilər, amma onun səninlə adi söhbəti, elementar şeyləri belə sənin kompleksini qırmağa kömək eləyir. Mən düşünürəm ki, bu bizim kənddə bizə çox kömək oldu, eləcə də mənim özümə. Necə düşünürsünüz, Bolinis də bu uşaqları irəlilətdimi, inkişaf elətdimi, eləcə də sizə necə bir təsir bağışladı? O proqram mən bilirəm, artıq bir 10-11 il öncə başladı. Aha. Əsasən, dağlıq regionlara ilk olaraq müəllimlər gəlirdilər. Bizim kəndə ilk dəfə, belə deyək, gürcü müəllim gələndə mən artıq 10-cu sinifdə oxuyurdum. Aha. Mən ümumiyyətcə 8-ci, 9-cu siniflərə qədər çox aktiv bir şagird olmuşam. Ancaq artıq ondan sonra bizim sinifdə şagirdlərin sayları azaldı. Artıq biz universiteti 4 nəfər bitirdik və o 4 nəfərin demək olar məktəbi. Onlar gəlmirdilər məktəbə və mən 11-12-ci sinifin böyük bir hissəsini və məktəbdə tək keçirmişəm, yəni tək oturmuşam sinifdə. Gürcü müəllim gələndə 10-cu sinifdə, 11-ci sinifdə oxuyurdum və mən və artıq belə oxumaq o qədər həvəsim yox idi, hansısa bir dil öyrənmək həvəsim yox idi, belə deyim. Əlbəttə, o müəllimlərim mənə çox köməyi oldu. Mən müəyyən bir
səviyyədə gürcü dili öyrəndim. Ən azından bir tanışdıq, salam vermək, necə yəni bu səviyyədə belə mən gürcü dili öyrəndim. O müəllimlərin də rolları böyükdür. O bir başlanğıc idi. Həmin dövrlərdə sadəcə həmin proqram deyil, 1+4 proqramı başladı. Həmin biz gürcü dilini öyrənək proqramı səhv eləmirəmsə adı da. O proqramlar başladı, amma yəni yetərli deyil. Gürcü dili ikinci ana dili kimi belə bir şey. Amma yəni düşünsən, o yetərli deyil. Yəni 10 il o layihə 10 il bundan qabaq başlayıb, bəlkə də 11 il. Yəni 10 il keçib o layihənin üzərində heç bir yenilik yoxdur. 1+4 proqramı tamam yaranıb, heç bir yenilik yoxdur, heç bir inkişaf yoxdur. Yəni tamam bir ideya gəlirsə və sən görürsən ki, bu ideya yaxşı işləyir, sən onu inkişaf etdirməlisən. Bayaq qeyd elədim. Məsəl üçün həmin müəllimlər gəldi və gördü ki, müəyyən bir effekt yaratdılar. Məsəl üçün sənə təsir olub, mənə təsir olub. Yəni sən bu belə deyək, proqramı inkişaf elətdir. Yəni əlavə olaraq ola bilər ikinci sən müəllim göndərə bilərsən. Ola bilər ki, məsəl üçün maraqlı aktivliklər edə bilərsən. Yəni məktəbin məsəl üçün bir otağında, məktəbin bir yerində gürcü dili mərkəzi aça bilərsən. Əlavə olaraq məsəl üçün şagirdlər orada belə deyək, gürcü dili kursu keçə bilərlər. Hansı ki, məsəl üçün sən əlavə olaraq həm müəllim orada pul verərsən ki, kurs keçsin, həm də şagirdlər gələr orada pulsuz oxuyar. Yəni dövlət bunun həm vətəndaşlara xeyir verir, gürcü dilinin öyrənilməsinə töhfəsini verir, həm də müəllimə belə deyək, maddi olaraq daha da yardım eləyir ki, yəni sən burada kursa, yəni həm tələbələr, həm sən kursda dərs keçsin. Və yəni aktivlikləri ola bilər. Məsəl üçün sən tələbələri belə deyək, ən azından ildə bir dəfə bir 20 tələbə hər hansısa bir məktəbdən tifisəyə gətirə bilərsən gəzməyə və yaxud da gürcü məktəblərinə gətirə bilərsən. Yəni müəyyən aktivliklər hansı ki, o tələbələrdə ilk öncə həvəs yaransın və sonra görürsün ki, bunun şərait var da, kurs var və yaxud da başqa nələrsə var, onlar gürcü dilini belə yəni bununla öyrənsinlər. Yəni təəssüf ki, belə bir şeylər olmur. Tamam 10 il öncə bir gürcü müəllimi gəlib və indi keçir. Yəni sonra yəni, nəsə olmalıdır ki, aktivlik paralel olaraq, yəni biz də hiss edirik ki, həqiqətən də nəsə çalışırlar. Biz bu dəqiqə nə görürük? Biz görürük ki, heç kim heç nə çalışmır. Tamam müəllim gəldi. 1+4 proqramı var. Amma biz görsən, yəni qeyd edirəm, 10 il 1+4 proqramı var. Artıq biz görürük ki, bu proqramın üzərində heç kim işləmir və biz vətəndaş cəmiyyəti olaraq biz özümüz belədir, təşəbbüslə çıxırıq ki, bu məsəl üçün bu proqram niyə belədir? Niyə pulundandır? Pulsuz olmalıdır. Və yaxud da ola bilər məsəl üçün gələcəkdə yenə biz öz təşəbbüslə çıxa bilərik məsəl üçün 1+4 proqram bu formatda yox, bu formatda olsun. Yəni əslində bunu biz eləməli deyil. Bunu məsəl üçün belə deyirəm, yenə təhsil naziri dövlətdir, bunlar məşğul olmalıdır və alternativlər yəni bildirməlidir ki, belə eləyə bilərik, bunu belə eləyə bilərik. Yəni o baxın İlyə Dövlət Universiteti həqiqətən möhtəşəmdir. Yəni 1+4 proqramını sırf sistem olaraq həmişə nəyisə dəyişirlər. Ya məsəl üçün o lektorları dəyişirlər, sistemləri dəyişirlər, dərs dəyişirlər, dəyişiklikləri dəyişirlər, aktivlikləri dəyişirlər. Qiymətləndirmə sistemi də çox maraqlıdır. Qiymətləndirmə sistemləri də maraqlıdır. Bəli, indi qiymətləndirmə o heç yəni tələbədir, o universitet necə olsa o tələbə əlbəttə ki, onlara çatmalı, amma yəni əsasən öyrənilmə stili, öyrənilməsi, yəni proqramın özü, yəni bunlar həqiqətən çox önəmlidir. Dəyişilməlidir, həqiqətən də nələrsə dəyişməlidir, inkişaf etdirilməlidir. Yəni inkişaf olmalıdır, olmalıdır. Çünki biz görürük ki, artıq yüzlərlə tələbə qəbul olur universitetlərə və dil öyrənirlər, amma bu yetərlidirmi? Yetərli deyil. Daha çox insanlar öyrənməlidir və qeyd etdiyim kimi, yəni sadəcə gürcü dilini o şəxslər öyrənməli deyil ki, və yaxud da sadəcə o şəxslərə şərait yaradılmalı deyil ki, yəni kim ki tələbə olacaq? Bu belə olmalı. Hər kəsin imkanı olmalıdır ki, gürcü dilini öyrənə bilsin. Məsəl üçün siz bayaq qeyd elədiniz kənd mərkəzləri. Hansı ki, yəni kənd mərkəzləri insanlar çıxır, yəni öz təşəbbüslərlə bir mərkəz açırlar və orada insanlara yəni könüllü şəkildə dil öyrədirlər. Yəni bunu sırf hansısa bir dövlətin dəstəyi ilə də onlar bunu eləyə bilərlər və yaxud da kimlərsə hansı ki, dövlət görsə ki, məsəl üçün hansısa bir kənddə 2 nəfər var və bunların potensialı var gürcü dilini öyrədir, amma könüllü işləmirlər. Nəyə görə könüllü işləmirlər? Çünki onlar işləyirlər, onların da maddi, ailəvi yəni gəliri var. Yəni dövlət düşünməlidir ki, mən bu insana məsəl üçün maaş verim, bu insana şərait yaradım. Yəni bu insan sırf kəndində məsəl üçün gəlib Marniyulidə harasa işləməsin, öz kəndində otursun, gürcü dili öyrətsin. Yəni bu belə bir şəraitlər lazımdır, belə bir ideyalar lazımdır, təşəbbüslər lazımdır, işləmək lazımdır, inkişaf etdirmək lazımdır. Yəni əks təqdirdə nə olur biz görürük? Heç kim gürcü dilini öyrənmir. Azərbaycan dili məktəblərinə insanlar qoymur uşaqları nəyə görə? Çünki gürcü dilini öyrənməlidirlər. Yəni, tamam insan üçün onun o milli kimliyi hər şey maraqlıdır, amma yəni hər bir valideyn istəyir ki, bunun uşağı böyüyəndə hansısa bir keçsin, bir yerdə işləsin, yəni onun yanında dursun, ölkəyi tərk edib xaricə getməsin. Bunun üçün nə lazımdır? Gürcü dil lazımdır.
Yəni ona görə valideynlər məcbur qalırlar uşaqlarının gələcəyi üçün, yəni onu hansı gürcü məktəbinə qoya bilər. Mən başa düşüləndə mən qeyd edirəm ki, mənim bacım uşaqları məsəl üçün oxuyanda mən onlara məsləhət gördüm gürcü məktəbinə qoy. Niyə? Çünki mən özüm bir nümunə idim. Hansı ki 12 illik mən məktəbi bitirdim. Mən rus dili bilmədim, ingilis dili bilmədim, gürcü dili bilmədim. Hə, tamam ədəbiyyat, Azərbaycan dili bilirdim. Amma yəni mən universitetə qəbul olanda mənim heç ədəbiyyat Azərbaycan dilində soruşmadı. Mənə lazım idi başqa fənlər. Universitetə özündə qəbul olanda da mənə gürcü dili lazım idi və gürcü dilinə görə mən çox çətinlik çəkdim. Və mən çox istəyirdim ki, bizim məktəbdə mən ədəbiyyatla Azərbaycan dilinə paralel olaraq gürcü dilini yaxşı səviyyədə öyrənim. Və bunu hamı istəyir və bu şərait yaradılmalı və mümkünsüz bir şey deyil. Bir daha qeyd edirəm, 50 il, 40 il bundan öncə əgər Sovet dövrünün təhsil sistemi bunu yarada bilirsə də, bu gün Gürcüstanın təhsil sistemi də bunu yarada bilməlidir. Daha doğrusu yaratmalıdır da. Çünki bizim bütün yəni belə deyək, vergilərimizin böyük bir hissəsini biz istəyirik ki, təhsilə xərclansın. Bu xərclənir də yəni. Əslində bilirsiniz, mən hardasa 2-3 il bundan əvvələ qayıtsaq öz məktəbimizdə yox, başqa məktəblərdə də elə bir kadrlar var idi, biraz daha yaşlı kadrlar. Onlar gürcünü bilmirdilər və deyək ki, riyaziyyatı tədris edirlər. Riyaziyyatda misalı məsələyi qoyurdular gürcü dilində və nəinki uşaq, müəllim belə başa düşmürdü ki, onu necə başa düşsün və uşağa necə çatdırsın? Yəni, ola bilsin ki, bunun üzərində də işləyirlər və... Tərcümə işi, mən sən başa düşdüm, misal üçün bizdə də ilk öncə bizim kitablarla bağlı problemlərimiz var idi. Həmişə bizə kitablar Azərbaycandan gəlirdi. Sonra Gürcüstan Təhsil Nazirliyi dedi ki, mən də nəsə eləməliyəm. Çünki həqiqətən də eləməlidirlər. Yəni, əgər Azərbaycan gəlib bütün məktəbləri remont edəcəksə, Azərbaycan gəlib kitabları verəcəksə, Azərbaycan gəlib şey edəcəksə, o deməkdir ki, yəni, burada Azərbaycan dilli məktəblərin olmasa da Azərbaycanın marağında, Gürcüstanın marağında deyil. Yəni, belə çıxır, yəni, bizim təhsilimizə elə bu dəqiqə elə, bizim təhsilimizə bu dəqiqə daha çox qayğı Azərbaycan dövləti göstərir, nəinki Gürcüstan. Yəni, kitablar, yəni, oradan bildiyim qədərinə gəlir Azərbaycan ədəbiyyat kitabları. Biz, misal üçün, 1+4 proqramına qəbul oluruq. Misal üçün, orada tələbələr böyük bir əksəriyyətinin pulunu təsəvvür edirsən, SOKA şirkəti verir. Təbii ki. Yəni ki, sən Gürcüstan vətəndaşısan, sən gürcü dilini öyrənmək istəyirsən və Gürcüstan dövləti də özünə prioritet olaraq seçib ki, sən gürcü dilini öyrənməlisən və onun da məsuliyyəti də borcudur ki, sənin üçün şərait yaratmalısan, gürcü dilini öyrənəsən. Və nəticə nə çıxır? Tamam. 1+4 proqramı var, sən imtihan versin, qəbul olursan, sən gəlirsən, bir vətəndaşsan, sən gürcü dil öyrənmək istəyirsən. Və dövlət sadə deyir ki, sən pulunu ödə dil öyrənirsən. Bu nə çıxır, sən dövlətlə alış-veriş edirsən, yəni sənin pulun varsa sən dil öyrənəcəksən, yoxsa sən öyrənməyəcəksən. Və burada nə olur? Burada Azərbaycan gəlir, SOKA şirkəti və tələbələrin pulunu verir və deyir tələbələr dil öyrənsin. Yəni nə çıxır bizim dil öyrənməyimizə, Azərbaycan daha çox töhfə verir, nəinki Gürcüstan Respublikası və bu biabırçılıqdır. Yəni, bu gün Gürcüstanın hər hansı bir belə dövlət orqanında işləyən bir insan yəni, çıxıb deyə bilməsi bizim üçün prioritetdir insanların dil öyrənməyi. Yəni, sənin üçün prioritetdirsə də yəni, bunu pulsuz elə şərait yarat ki, yəni, insanlar öyrənə bilsin. Yəni, tamam deyək ki, SOKAR yoxdur burada, Azərbaycan yoxdur burada. Mən necə dil öyrənməliyəm? Pulum da yoxdur. Misal üçün, illik misal üçün normalda kəndlərdə insanların illik ortalama gəliri 3000-4000 lari. Yəni, düşün, bir günü 20-30 lariyə fəhlə işləyən insanlar var və yaxud da fermerlər var. Yəni, bu insan, yəni bir illi bu insanın 3000-4000 lari gəlib çıxmır və sən təhsil dil öyrənmək bir proqramının bir illiyini qoysun 2250 lariyə. Bu insan illik dil öyrənsin, yoxsa ailəsini dolandırsın. Hətta yəni, müəyyən kəsirlər zamanı fərqlər kəsirlər qoyaq kənara, yəni. Kəsirlər qoyaq yəni ki, bu baxımdan həqiqətən acınacaqlı bir vəziyyətdəyik. Biz bunu təhsil nazirliyi və Gürcüstan hökuməti bunu nəzərə almalıdır. Yəni nəzərə almalıdır ki, biz bu insanlara dil öyrətmək istəyiriksə də, yəni lazımi şəraiti yaradıb, yəni resursu xərcləməli. Boş-boş şeylərə 50 milyonlar, 100 milyonlarla larilər xərclənir, boş layihələrə, boş layihələrə. Elə onlardan bir də məsələn qızıl hazırlıq yoludur. Neçə milyonlar getdi, insanlar işsiz qaldı. Yəni boş-boş şeylərə xərcləndi o pullar, heç axtaran da yoxdur, harə getdi? Hansı ki o pullar təhsil sisteminə qoysa, insanların dil öyrənməliyinə qoysa, öyrənməyi çox xərclənsə, daha effekt olar, daha yaxşı olar. Yəni, çünki biz Gürcüstanda yaşayırıq, Gürcüstanda çoxlu etnik qrupa mənsub insanlar yaşayır, dini belə deyək, qrupa mənsub insanlar yaşayır. Bu insanların Gürcüstan cəmiyyətinə inteqrasiyası, onların Gürcüstan dövlət orqanlarında olmağı çox vacibdir və bunun üçün bizim təhsil almağımız lazımdır, dil öyrənməyimiz lazımdır, inteqrasiya olmağımız lazımdır. Yəni biz o lazım deyil ki, insanlar bir-birindən uzaq olsun, bir qrup hansısa bir dominant qrup gəlsin, həmişə başda olsun, geridə qalan qrupun bütün hüquqları tapdalansın, onlar təhsil ala bilməsinlər və onlar məcbur qalsınlar başqa-başqa ölkələrə çıxıb getsinlər. Bizim bu dəqiqə gənclik böyük bir əksəriyyəti Polşadadır, Azərbaycandadır, başqa yerlərdə niyə, yəni nəyə görə?
Yəni biz hazır burada qala bilərik, biz burada işləyə bilərik. Yəni biz o şərait yaradılmalıdır və bunun üstündə mən fikirləşirəm ki, ciddi bir şəkildə düşünülməlidir. Çünki bu prosesin baş vermək nə önəmli, belə deyək, səbəblərdən biri də gürcü dilinin öyrənilməsidir. Əgər sən gürcü dilini bilmirsənsə də, yəni demək olar ki, Gürcüstanda heç bir şey deyə bilməyəcəksən. Çox sağ olun. Müəyyən mövzular haqqında danışdıq, öz fikirlərinizi bildirdiniz, öz təcrübələrinizi dediniz. Təşəkkür edirəm həmin təcrübələrə görə öz fikirlərinizi bildirdiyiniz üçün və s. və təbii ki, ən başda isə bura gəldiyiniz üçün, zamanınızı mənə ayırdığınız üçün çox sağ olun və sizlərə də təşəkkür edirəm, izləyicilərimiz. Bugün bizləri izlədiniz, gələn verilişlərə qədər.